Göyçay rayon xəstəxanasında qalmaqal baş verir. İddialara görə 1999-cu il təvəllüdlü Göyçay rayon Ləkiçplak kəndinin sakini İsmailov Nicat Rövşanoğlu vətən müharibəsində iştirak edib. Təxris olunandan sonra onda psixoloji problemlər yaranıb. Xəstənin yaxınları iddia edirlər ki, bu xəstəxanada xəstənin vəziyyəti ağırlaşır. Həkimlərin laqeydliyi iddia olunur. Rayon sakinlərinin kütləvi şəkildə xəstəxananın qarşısına toplaşdığı və əraziyə polisin cəlb olunması gələn məlumatlar arasındadır. Həmin sözü gedən görüntüləri sizlərə təqdim edirik. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Yığda qaynar xətti. Sestra kimin deyir? Kızlar! Ne oldu? Bana reyanmasını bunlar çağırırlar. Anlarında trubka getirsinler. Tez ol biraz. Sestra kimin fel olsun biraz. Sanitar kançar, Türk kaçıklar zaten gel. Sanitar kançar, sestra kimdi? Sestra kimdi? Sestra kimdi? Sestra şimdi sanitar kansarsın. Sana gel çömele. Sestra şimdi sanitar kansarsın bura. Tek ol bura. Saturasiya 100. Saturasiya 100. Necə? Uşağa bak, da xəstəyə bak. Sakit ol, satır əksəsi yiyin. Nəfəs alması yaxşı. Mən deyiləm nə var? Xəstə bir saat yatıb burada. Sən səsin təsirləyir. Mən deyiləm nə var? Xəstəyə nə... Qapını səsəsin. Yoktu da hekim. Bir tane hekim gelip bağımır ya ki bu niye verir, bu ne hastalığına niye? Bir sütka. Bir sütka mı verdi? Köy sana diye bir tane hekim yoktu ki ya. Baksın marak lazım. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.